Media kanalımızın izləyiciləri, sizləri salamlayıram. Hər birinizi xoş gördük. Mən bu gün izləyicilərimizin istəyi ilə növbəti rəqsimiz olan Kəmalər rəqsini çəkib sizlərə göstərəcəm. İzləyicilərimiz bəzən kanallıqlar soruşur. Yeni organ olan izləyicilərimiz, Media kanallığından istifadə edirəm. Rəqsimiz Fətizrazlı ad üzərindədir. Əgər sizin də istədiyiniz mahnılar varsa, rəqsələr varsa, Yorumlar bölməsindən adlarla qeyd edə bilərsiniz. Hər bir yorumunuzu oxuyuram, diqqətlə izləyirəm. Hə, yazdığınız mahnıları özüm üçün ayrıca bir dəftəlcə də qeyd edirəm. Hə, hər biri sırayla paylaşılacaq. Siz istədiyiniz mahnıları yorumlar bölməsində yazın. Fərqi yoxdur 1 mahnı, 2 mahnı, 3 mahnı, nə qədər mahnı istəyirsinizsə onu yorumlar bölməsində yazın. Bəzi mahnılar gec-gec paylaşılır, ə, ə, amma bundan sonra daha tez-tez paylaşılacaq. Əgər videonu bəyənirsiniz, like edin, kanala abunə olun. Kanalımıza dəstək üçün videonun linkini öz WhatsApp, Facebook, Instagramlarınızda e, paylaşa bilərsiniz, həcmin digər sosial şəbəkələrdə paylaşa bilərsiniz. Videonun linkini dostlarınıza göndərə bilərsiniz. Daha çox izləyicimiz olar, daha çox mahnılar və rəqsələr istənilər və daha çox mahnı və rəqs istənilən halda videolar çəkiləcək və paylaşılacaq. Bu hər biriniz üçün daha yaxşı olar. İndi isə keçək videomuza. İlk öncə olduğu kimi ifa edəcəm. Daha sonra yavaş-yavaş sirdə barmaqlarla, daha sonra isə kəlbillikdə ifa edəcəm. İndi isə keçək videomuza. İlk öncə olduğu kimi, daha sonra yavaş-yavaş göstərəcəm. ise sağda göstərirəm. Bir de göstərirəm. yavaş. Böyle de edebilirsiniz. də. Düyür ötmək üçün, trel barmaqlarınızı inkişaf etdirmək üçün nə etmək lazımdır? E, Forda piano alətində, yəni piano alətində istifadə etsəniz daha gözəəl olar. Çünki pianonun dilləri ağırdır və sizin barmaqlarınızı inkişaf etdirəcək. E, dirilmək üçün qovuşus, yəni 3-cü 4-cü barmağı inkişaf etdirmək istəyirsinizsə bu hərəkəti dayanmadan, əlinizi çəkmədən etməlisiniz. Üç başdanlar üçün 10 dəqiqə, 15 dəqiqə, daha sonra yarım saat, bir neçə dəfə bunu etməlisiniz. Sizin bu barmaqlarınıza qan pompalanacaq, yəni ağrı verəcək bu bu zaman əlinizi əlimizi çəkmirik çünki barmaqlar inkişaf edir və qan pompalanırca həmin damarlar açılır, inkişaf edir və daha sonra siz rahat triyellər edə biləcəksiniz. İttaq ikinci, üçüncü barmağı inkişaf etdirmək üçün həm hücey vəqo qara dinə 3-cü, 4-cü və yəni 1-ci, 2-ci yəni bu barmağı inkişaf etdirmək üçün siz piano alətindən e Böyle triel məşqlərini edə Bir de göstərirəm olduğu kimi daha sonra son əlini göstərəcəm. Ee, Rəqsimiz bağışlar azlar üzərindədir. Əbiz soları öyrənmək üçün sol əldə necə tapırlıq solalıyıq sadə akordlarla göstərirəm. Solalı daha rahat maqam disqamalar bilməliyik. Bunun üçün mən qammalara aid videolar çəkib sizlər üçün paylaşacağam. Daha hansı videoları istəyirsinizsə, yorumlar bölməsindən yazın. İndi yadımıza düşdükcə çəkək, paylaşaq. İndi isə solalı göstərəcəm, daha sonra ardına keçərik. Deməli birinci akordumuz olur La. Bir saniyə üzr istəyirəm. Birinci akordumuz olur ля, до, мі. ля, до, мі. İkinci akordumuz olacaq мі, соль, діес, си. Yəni barmalara diqqət edin. Bəzi musiqiçilər var, e, bu barmaqlar belə, xeyr, belə olmaz, qətiyan olmaz. Bu səhvdir. Yəni hətta gülüncdür deyərdim belə barmaqlar olmaz. Yəni əl quruluşu belə olmaz. Bəzi intisar çalanlara belə, belə ifadə. Yox, qətiyan olmaz, qətiyan olmaz alt qalıd olmalıdır və barmaqlar düz olmalıdır. Kama barmağı ilə 5 3 1. 1-ci akordumuz. Sifo qoçan da 1-ci akordumuz dəyişir olur mi sol di si. 2-ci tonallıq. Deməli la minor. Hə? Amimo akord İndi isə növbəti hissəni göstərirəm. İlk öncə olduğu kimi. Nisə sadə dah yavaş Şimdi size yine çel birlikte göstereceğim. Mi, Sol, Di, Si Bu Sonra ise La notuna -not düşeceğim. 11'de 5 3. bir, beş, bir var mı? Yine 5 3 1 Artık göstereceğim Yavaş yavaş Daha yavaş Reximus qırda olduğu üçün, ələ də çox akordlardan istifadə olunmur. Demək olar ki, iki akorddan istifadə olunub. Əgər istəsəniz, bu videonun qarın oyunasında çəkə bilərəm. Digər də əgər rəqslər istəyirsinizsə, videolar istəyirsinizsə, yenə qeyd edirəm. Yorumlarda, böl yorumlar bölməsində adlarınızı qeyd edin. Özümün xüsusi dəftəlim var, adlarını bir-bir yazıram və sırayla videoları çəkib paylaşacağam. Artıq bundan sonra tez-tez videolar paylaşacağam. Kanalı izləməyə davam edin. Videonu bəyənəndə like edin. Kanala dəstək üçün videonun linkini öz statuslarınızda, öz səhifələrinizdə paylaşaraq kanalımıza dəstək ola bilərsiniz. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Növbəti videolarda görüşənədək.